Rəsul bəy, Ali Məhkəmənin plenumu iclası keçirildi və İlqar Məmmədov və siz bəraət aldınız. Bu bəraətinizi gözləyirdinizmi? Yəni belə bir qərar gözləyirdinizmi? Çox sağ olun suala görə. Qərarla bağlı müəyyən gözləntilər yaranmışdı. Siz bilirsiniz ki, İlqar Məmmədov özü fevral ayında sonradan da təxminən qərar çıxmamış, təxminən bir həftə əvvələ qədər ictimaiyyəti məlumatlandırmışdı ki, hökumət tərəfindən təklif edilən siyasi dialoq təklifi real tərəfindən müsbət qarşılanıb. Və ilkini görüşlərdə belə deyək, əsaslı mövzulara toxunulmasa da bu mövzuya toxunulmuşdu ki, Azərbaycan Respublikasının milli qanunvericiliyi daxilində real sədri və bir neçə üzvünün bəraət məsələsi, yəni cinayət işi məsələsi özəlliyini tapsın. Yəni, bu təmaslara görə müəyyən bir gözlənti yaranmışdı, əlbəttə ki. Amma yekun qərarın nədən ibarət olacağı, necə olacağı, kompensasiyanın olub-olmayacağı, olacaqdırsa hansı məbləğdə, hansı həcmdə olması, o, əlbəttə ki, son gündə dəqiqləşdi və son gündə dünən idi. Nə vaxt ki, plenum bu məsələlərə baxdı və qərarı qəbul etdi. Biz realın hakimiyyətlə hər hansı bir razılığa, yəni gizli bir razılığa gəlməsi iddiaları nə qədər əsaslıdır? Yəni, ilk növbədə iddia varsa onun sübutu ortaya qoyulmalıdır. Yəni, bu məsələnin, necə deyərlər, fundamental tərəfidir. Çünki ittihamı, iddianı irəli sürən tərəf onun bir sübutunu da təqdim etməlidir. Əks halda bu böhtan olur. İndi, əgər bunda kiminsə sübutu varsa, kiminsə əlində hansısa bir fakt varsa, amma bu ola bilməz, ortaya qoysun və belə deyək də, realı ifşa etsin. Amma bu fikir kimi deyiləcəksə, ittiham kimi deyiləcəksə, bir iddia kimi deyiləcəksə, onunla da bağlı heç bir problemimiz yoxdur, olsun. Yəni, hamı məsələyə eyni cür onsa baxa bilməz. Bəziləri bəlkə də səmimi olaraq o ittihamları irə sürürlər, iddiaları irə sürürlər, amma mən əminəm ki, onu səmimi olmayaraq da hansısa siyasi və yaxud da başqa səbəblərdən irəli sürən şəxslər də var, insanlar da var. Yəni, olsun. Əsas odur ki, bu məsələdə bizim mövqeyimiz açıqdır. Hakimiyyətlə təmaslar ilk gündən deməli, qeyd olunub. Hələ bu mövzular ortada olmadan, yəni o diyaloq filan məsələsi ortada olmadan, realın rəhbərliyində təmsil olunan şəxslər, istər İlqar Məmmədov olsun, istər İlkin Qədirli olsun, istər Natiq Cəfərli olsun, xüsusən də İlqar Məmmədov dəfələrlə bəyan ediblər ki, müəyyən real nəticələrə gətirib çıxara biləcək siyasi diyaloq mütləqdir. Və bütün normal sivil ölkələrdə müxalifət, iqtidar arasındakı diyaloq və həmin diyaloqun nəticəsində hansısa problemlərin həlli tamamilə normal bir praktikadır. Rəsul bəy, sizlərin bəraət almasında beyan təşkilatların hər hansı bir təsiri var idi mi? Burada belə deyək, bəraət məsələsi, ümumiyyətlə bu məsələnin Ali Məhkəmə plenumuna gəlib çıxmasında əlbəttə ki, Avropa Məhkəməsinin qərarlarının böyük rolu oldu. Çünki o qərar olmasaydı, bu məsələ yeni açılmış hal üzrə, yəni hansı ki, Azərbaycan Respublikasının Cinayət Prosesi Məcəlləsində nəzərdə tutulur. Yəni, o müddəanın, o həmin o maddənin tədbiqinə gətirib çıxarmayacaqdır. Ona görə burada Avropa Məhkəməsi qərarının böyük əhəmiyyəti var və artıq qeyd etdiyim kimi Avropa Məhkəməsinin qərarı və Avropa Konvensiyasının özü təkcə Avropanın konvensiyası deyil. O, həm də Azərbaycanın konvensiyasıdır. Azərbaycan Respublikasının milli qanunvericiliyinin tərkib hissəsidir. Ona görə burada yəni konvensiyanın və məhkəmənin qərarlarının Azərbaycan qanunvericiliyi daxilində icrası üçün nə lazım idisə, indinə qədər o edilirdi, o istənilirdi. Və mən burada hansısa bir təzyiq, hansısa bir nə bilim, təkid, hansısa bir xüsusi
deməli, məqam axtarmağın tərəfdarı deyiləm. Yəni, məsələ çox sadədir. Konvensiya, Avropanın konvensiyası deyil, Azərbaycanın da konvensiyası. Çünki Azərbaycan könüllü olaraq özü 2001-ci ildə Avropa Şurasına üzv olub və bu üzvlüklə də Avropa konvensiyasını ratifikasiya edib, onun yurisdiksiyasını qəbul edib və faktiki həmin konvensiyanı Azərbaycanın daxili qanunvericiliyinin tərkib hissəsinə çevrilib və daxili qanunvericilik daxilində də bu məsələ öz həllini tapıb. Yəni, bu məsələyə bu şəkildə yanaşmaq lazımdır. Sosial şəbəkələrə və cəmiyyətdə yenə belə bir müzakirələr çıxıldı ortaya ki, Avropa Məhkəməsinin yaxud təşkilatların onlarla siyasi vizda məhbuslarıyla bağlı qərarları olub, amma Azərbaycan hakimiyyəti həmin məhbusları elə sonuna dək içəridə saxlayıb. Niyə məhz real üzvləri? Burada çox böyük ehtimala yəni ki, hüquqi o məlumatsızlıq məsələsi var. Hüquqi məlumatsızlıq mən yəni bu neqativ mənada demirəm. Çünki hamının bu detalları bilməsinə zərurət yoxdur, bilməməlidir də. Amma İlqar Məmmədovun işi, o cümlədən mənim işim və bizim yəni İlqar Məmmədov qrupu işləri adlanan qrupdakı işlər biraz spesifik işləridir. Yəni onlar konvensiyanın 5 və 18-ci maddəsi pozuntusunu tanımışdı. Yəni 5 ilə birlikdə 18-ci maddə. İndi sual oluna bilər ki, 18-ci maddə nədir? 18-ci maddə konvensiya ilə nəzərdə tutulmuş hüdudların, yəni hüquqların məhdudlaşdırılması hüdudlarının aşılması deməkdir. Yəni faktiki olaraq Avropa Məhkəməsi o qənaətə gəlmişdi ki, Avropa deməli konvensiyasının 5-ci maddəsi ilə nəzərdə tutulan azadlıq hüququ, yəni 5-ci maddə, həmin o 18-ci maddədə nəzərdə tutulan hüdudlar aşılmaqla pozulub. Yəni bu qərarı və işi tamamilə dəyişirdi. Və indiyənə qədər bu qərar həm Avropa Məhkəməsinin tarixində olduqca az çıxıb və Azərbaycanla da bağlı bu qərarların sayı yəni, paradoks əslində bir tərəfdən çoxdur, çünki bu nadir tədbiq olunan maddədir. Amma siyasi məhbus sayına baxanda bu həm də azdır, çünki cəmi 11-12 işdən söhbət gedir ki, həmin işlərdə həm də 18-ci maddənin pozuntusu tanınır. Yəni 18-ci maddənin pozuntusu tanınan işlər üzrə şəxsləri həbsdə saxlamaq daha çətinləşir. Çünki dediyim kimi o spesifik bir maddədir, hansı ki deməli icra tələblərini dəyişmiş olur. Və ona görə də həm İlqar Məmmədovun işi, həm mənim işim, həm də bizdən əlavə o 6 nəfərin işi, hansı 4 nəfər keçmiş nidaçı fəal və hüquq müdafiəçiləri Anar Məmmədli və İntiqam Məliyevin işləri, onlar hamısı bu kateqoriyada olan işlərdir. Və mən əminəm ki, növbəti mərhələlərdə həmin qrupda olan digər işlərdə öz müsbət həllini tapacaqlar və indi burada müddət məsələsi var. Yəni, bu kateqoriya üzrə birinci qərar İlqar Məmmədov da çıxıb, ikinci məndə çıxıb. Yəni, İlqar Məmmədov da bu 2014-də olub, məndə 2016-da olub. Digər bizim həmkarlarımızda, dostlarımızda bu qərarlar daha sonraki illərdə, yəni 2018 və 2019-cu illərdə çıxıb deyənə, böyük ehtimalla burada bir mərhələli yanaşma, hüquqi mərhələli yanaşma nümayiş etdirilib. İlk iki iş dünən öz həllini tapıb və yəqin ki, növbəti mərhələlərdə də digər şəxslərin işləri də müvafiq olaraq öz həllini tapıb. Rəsul bəy, son dönəmlərdə iqtidarın, hakimiyyətin müxalifət partiyalarının görüşməsi, görüşlə keçirilməsi, bayramların təbrik etməsi, yəni bunlar nəyi göstərsiz? Hakimiyyət yumuşalar mı sizsə? Yəni müxalifətə qarşı? Belə deyim, mən onun nəyə gəlib çıxacağına və yaxud da nəyə göstərisi olacağını indidən deyə bilmərəm. Mən elə gəl ki, bunu indidən heç kim deyə bilməz. İndi bizim partiyanın rəhbərliyi var və sədri İlqar Məmmədovdur. Onun özünün də müsahibələrində, çıxışlarında özü də bunu deyib ki, prosesin nə ilə nəticələnəcəyi və vəziyyətin necə dəyişəcəyi, hansı nəticələrə
gətirib çıxaracağı, çıxaracağını bilmək üçün bu prosesə girmək və bu prosesi aparmaq lazımdır. İndi o nə qədər gedəcək, onu da demək çətindir. Yəni burada müəyyən bir vaxt tələb oluna bilər, müəyyən bir müzakirələrə vaxt gedə bilər və s. Əsas odur ki, siz nə istəyirsiniz? Yəni siz istəyirsinizsə ki, bu dialoqda olasınız və problemləri qaldırasınız, onda siz o dialoqa getməlisiniz. Yox, siz əgər hansısa bəhanə tapıb o dialoqa getmək istəmirsinizsə, bu da rahatdır. Yəni bunu da edib dialoqa getməyə də bilərsiniz. Biz birinciyə üstünlük verən partiyayıq və artıq dediyim kimi, təkcə bu dönəmdə yox, bundan qabaqki dönəmlərdə də çox sayılı çıxışlarda, məktublarda, media verdiyimiz müsahibələrdə dialoqun, real dialoqun, real nəticələrə gətirib çıxara biləcək dialoqun tərəfdarı olduğumuzu bildirmişik. Cəmiyyətdə sizlərin bəraət almağınız sanki bir qızıq yarandı. Bir xeyli müzakirə səbəb olub. Argumentlərdən biri də budur ki, bir sıra siyasi fəallar, istifadə xadimlər, jurnalistlərin tutulduğu zamanda real üzvləri, real sədri və idarə heyətinin üzvü bəraət alıb. Yəni bu argumentlərə cavabınız var mı? Mən belə deyim, müzakirəyə səbəb olmaq yaxşıdır və bunu mən fikirləşirəm ki, hətta bəlkə müəyyən münasibətlərin daha da aydınlaşmasına xidmət edən bir proses kimi görürəm. Amma məsələn, sualı o şəkildə qoymaq ki, sən niyə bəraət aldın, amma başqası həbsə atıldı? Bu biraz düzgün deyil mənim fikrimcə. Niyə görə? Ona görə ki, hər işin öz spesifikası var. Məsələn, bizim dünən bəraət işi, biz artıq bunu xeyli müzakirə etdik, yeni bir iş deyil. Yəni, bu Avropa Məhkəməsinin qərarı İlqar Məmmədovun işində 2014-cü ildən çıxıb, mənim işimdə 2016-cı ildən çıxıb və bu uzun illər apardı ki, Avropa deməli, Məhkəməsinin qərarının icrası gəldi, nəhayət ki, deməli, Azərbaycanın ən yuxarı məhkəmə instansiyası, ən ali məhkəmənin plenumu tərəfindən icra edildi. Və biz bəraət almışıq deyənə, o da demək deyil ki, digər sahələrdə hər şey yaxşıdır. Və bunu ən azından biz də iddia etmirik. Və bizim dünənki realın bəyanatında da, bizim fərdi verdiyimiz müsahibələrdə də biz belə bir ifadələrə yol verməmişik ki, hə, biz bəraət aldıq, hər şey yaxşıdır. Bunu desəydik, bu cür mövqədən çıxış etsəydik, onda həmin iradlar haqlı iradlar olardı. Və mən də fikirləşərdim ki, bəli, biz əgər ancaq öz işimizə görə ümumi situasiyanı, belə deyək, çox əla, çox yaxşı bir situasiya kimi təqdim ediriksə, bu ədalətsiz yanaşmadır. Amma bizim belə bir təqdimatımız olmayıb. Bizim təqdimat nədən ibarət olub? Bizim təqdimat ondan ibarət olub ki, bu qərarlar müsbət hava yaradan, müsbət gözləntilər yaradan və milli qanunvericiliyi daxilində mövcud olan problemlərin həllini, həllinə yol açan bir deməli, istiqamətlər yaradır. Yəni, bizim təqdimat bundan ibarət olub, bəyanatımızda da diqqətlə baxsanız, müsahibələrdə də diqqətlə baxsanız, bu deməli, təqdimat bu şəkildə olub və biz eyni zamanda da İstər Tofiq bəy həbs olunanda, istər indi məsələn digər son bir ay ərzində həbs olunanlar var, cinayət işləri üzrə, tox ki, Elçin Məmmədin işi var, Sumqayıtda hüquq müdafiə ilə məşğul olan şəxs olub, ya Müsəlman Birliyi Hərəkatının bir neçə üzvü həm cinayət, həm inzibati qaydada həbs edilib, onlarla bağlı narahatlığımızı bildirmişik. Ya fərdi qaydada, müsahibələrdə, ya partiyanın rəhbərliyinin hansısa Facebook və yaxud da digər sosial şəbəkə hesabları üzərindən. Yəni, ona görə mən o iradın fundamental bazasını anlamıram.